ikinci dəfə keçirilən böyük forumdur. Rusiya, Ukrayna, Yaponiya Olimpos firmasının, Qazaxıstandan qonaqlarımız və ən əsasını saydığım, ən mənim üçün mühüm olan Respublikanın həkim endoskopistlərin bir yerə yığmağı, bütün o problemləri onlara çatdırmaq ki, onların işi daha yüksək, daha natiq olsun, mənim üçün daha çoxdur. Sözsüz ki, bu forum ikinci dəfə keçirilirsə, deməli bizim nailiyyətlərimiz də var ki, orada nəsə demonstrasiya eləyək, öz gücümüzü, nailiyyətlərimizi göstərək. Gözəl avadanlıq hamısının şahidi olacaqsınız ki, ən müasir, ən axırıncı model Yaponiyanın Olimpos firmasının endoskopik müayinələrini eləyirik biz.